Salam, efirdə gündəmdir. Türkiye ve Türkiye Prezidenti Recep Tayyip Erdoğan Brüssel'de keçirilen NATO zirvesinde iştirak etti ve sefer zamanı bir sıra önemli görüşler baş tuttu. Müttefikler teşkilatı dahilinde 2030-cu ile kadar fəaliyyat planı müzakirə etdilər ve bir sıra kararlar kabul edildi. NATO zirvesini ve Brüssel'de keçirilen görüşler hakkında eyni zamanda da dünən keçirilen Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden ve Rusya Prezidenti Vladimir Putin arasındaki danışıqları studiyamızın qonağı Azərbaycanın Amerika Birleşmiş Ştatlarındaki keçmiş diplomatı Ceyhun Mollazadə ile müzakirə edəcəyik. Ceyhun Mənim, hoş gəlmişsiniz studiyamıza. Salam edeyim, necəsiniz? Sağ olun. Ceyhun Mənim, belə başlayaq. Ümumi NATO Alyansına daxil olan ölkələri ümumi belə götürsək, zirvə görüşündən sonraki və əvvəlki prosesləri müzakirə etməli olsaq, bundan əvvəl NATO ölkələri arasında heç də hər zaman yekun bir qərar olmayıb. Onlar arasında hər zaman fikir ayrılıqları mövcud olub. Zaman-zaman bu fərqlilikləri müşahidə etmişik. Son illəri nəzərdə keçirsək, bu fərqliliklər daha çox Amerika Birləşmiş Ştatları NATO münasibətləri və NATO ölkələrinin Amerika Birləşmiş Ştatlarının münasibəti, eyni zamanda Türkiyə münasibəti müzakirə olunub. Sizcə iki hissəyə bölsək, Donald Trump və Joe Biden arasında NATO ölkələrinə münasibət necə olub və belə deyək, bu fərqliliklər nədir? Joe Biden administrasiyası NATO-ya bundan sonra necə yanaşacaq? Bəli, bu çox gözəl bir sualdır. Trump administrasiyası zamanında nəinki Amerika və NATO arasında müəyyən bir gərginlik yaranmışdı. Hətta Amerika Birləşmiş Ştatlarının hökumət, dövlət, hərbi və kəşfiyyat və diplomatik qurumların daxilində də müəyyən bir gərginlik yaranmışdı. Ona görə ki, keçmiş prezident Trump halbuki öz dövlət qurumlarına da bir etimad etmirdi. Məsələn, Prezident Putin'le Helsinki'də görüşəndə demişdi ki, mən tək-pətək görüşəcəm və heç kəs bu görüşdə də iştirak etməyəcək. Amma orada nə söhbət olub, nə söhbət olmayıb. İndiyə qədər Amerika məmurlara məlum deyil və müəyyən şübhələr yaradan bir hərəkət olub. Eyni zamanda NATO dövlətlərində də müəyyən bir münasibət göstərilmişdi ki, siz lazım olan dərəcədə maliyyəşdirmişsiniz bu qurumu. Bu qurum əslində müasir dövrdə bu quruma heç bəlkə bir ehtiyac da yoxdur. Yəni ki, bu ola bilsin ki, belə bir lazımsız qurumdur və s. Və sözsüz ki, müttəfiqlər də çaşbaş qalmışdılar. İndi Biden administrasiyası hələ bir ki, Amerikanın daxili və xarici siyasətin yenidən nəinki bir nəfər məsələləri həll edir və yanlış ya düzgün yolla ölkəni aparır. O, ilk növbədə Amerika qurumlarının, dövlət qurumlarının, yəni Birləşmiş Millətlər, Birləşmiş Ştatların dövlət qurumları hər zaman siyasət formalaşdırıb. Və xüsusən də təhlükəsizlik məsələlərə gələndə, diplomasiya, xarici münasibətlərə gələndə Milli Təhlükəsizlik Şurası hər zaman o Amerikanın diplomatik, kəşfiyyat, hərbi qurumlardan məlumat alıb, məsləhətlər alıb, rekomendasiyalar alıb. Yəni, Biden seçiləndən sonra bu qurumlar, bu məmurlar deyiblər ki, xoş gəldin yenidən Amerika Birləşmiş Ştatları, yəni ki, Amerika Birləşmiş Ştatları dövləti və hökuməti yenidən bu siyasəti yürüdəcək. Və bu barədə demək istəyirəm ki, NATO ərəfəsində həmən bu diplomatlar və generallar və kəşfiyyatçılar, onlar bu NATO summitin zirvəsini hazırlamasında böyük rol oynayıblar və bu sözsüz ki, çox başarılı keçib bu son zirvə. Ceyhun Mənim, NATO-Türkiyə münasibətlərinə də deyinmək istərdim. Recep Tayyip Erdoğan'ın zirvə səfəri çərçivəsində bir sıra ölkələrlə görüş keçirdi, amma ondan əvvəlki proseslərə baxdığımız zaman Türkiyənin yaxın şərqdə terora qarşı mübarizəsində NATO ölkələri rəsmi Ankara'nın yanında yer almadı, əksinə ona qarşı müəyyən çıxışlar etdilər bu zaman, xüsusilə də Fransanı burada qeyd etmək istəyərdim. Sizcə bu zirvə toplantısından sonra və xüsusilə də Erdoğan'ın
Joe Biden ile görüşünden sonraki proseslerde artık Birleşmiş Ştatların Türkiye münasibeti ve NATO ülkelerinin Türkiye münasibetinde ne kimi değişiklikler baş verebilir? Bilirsiniz, müeyyən dövr hatta bu George Bush administrasiyasından başlayaq ve sonra Prezident Obama dövründe de, hatta Trump yani dövründe de müeyyən NATO üzlerinin arasında fikir ayrılığı olub. Xüsusən, məsəl üçün, Saddam Hüseyin'i devri məsələsində Türkiye buna karşı çıxıb ve deyib ki, heç mənim ərazimi de istifadə edə bilməzsiniz. Ona göre ki, qeyri-sabitsizlik yaranacak bu bölgədə. Ondan sonra bildiyimiz kimi Suriyada da olan hadiseler nə qədər qaçqın gəlib yerləşib Türkiyədə, Türkiyənin sərhədində problemlər yaranıb vesaire ve Libya'da olan hadiseler Obama administrasiyası onu devirəndən sonra elə bir vəziyyət yaranıb ki vətəndaş müharibəsi Türkiye məcbur olub gedib orada General Haftarı dayandırsın ve Tripoli'de milli hükümeti dəstəkləsin. Bu işlərdə belə deyək də, ABŞ və onun NATO müttəfiqləri bu işləri necə deyərlər ki, hardası qaynadıblar. Amma bunun sona gətirməyin, bunun həllini, orada sabitlik yaranmaqda. Neçə dəfə, məsəl üçün, Asad kimyəvi silah istifadə edib, əhalisinə qarşı Obama deyib ki, burada bir qırmızı xətt olacaq, onu keçsən, ona görə sənə qarşı biz ciddi və sərt tədbirlər alacaq. Amma vaz keçdi bunlardan hamısından. Yəni demək istəyirəm ki, burada... Joe Biden dedəmi belə olacaq? Yox, hesab edirəm ki, indiki bu çox maraqlı bir NATO zirvəsində, ona rağ mən ki, o Joe Biden, demək, Osman imperiyasında ermələrə qarşı soyqurum olub, dilə gətirib bu, məsəl üçün, ifadəni və müəyyən bir gərginlik yaranıb. Ona rağ mən bu məsələ son NATO summitində belə bir xırda bir məsələ kimi heç müzakirə də olunmuyor. Ona görə ki, bu Biden administrasiyası çox gözəl dərk edib ki, neçə illərdir Türkiyə, Liviya, Suriya, İraq bölgədə, Afganistanda və Kafkazlarda əslində NATO-nun vəzifəsini yerinə gətirib. Yəni ki, orada mücadilə aparıb, sabitlik yaradıb və ona görə indiki hal-hazırda hesab edirəm ki, Washington'da bunu dərk ediblər. Və ona görə də bu son zirvədə də NATO-nun, Türkiyənin statusu, yəni bir dövlət kimi, regional bir lider kimi, NATO təşkilatının bir üzvü kimi rolu çox artıb, hörməti artıb, məsuliyyəti artıb və hesab edirəm ki, hətta Joe Biden o soyqurum sözün ifadəsini istifadə etmədən əvvəl Recep Tayyip Erdoğan'a telefon edib və ona deyib ki, biz görüşəcəyik, NATO çərçivəsində bizim əməkdaşlığımız çox genişlənəcək, bu bir xırda bir məsələdir və hesab edirəm ki, Cənab Erdoğan bu NATO zirvəsindən çox məmnun qalıb. Ona görə ki, həqiqətən nəhayət Türkiyədə, o bölgədə, demək, Şərqi Aralıq Dəniz bölgəsidir mi, Balkanlardır mı, Yaxın Şərqdir, hətta Şimali Afrika belə, əgər Liviyanı götürsək. Kafkazlarda da özümüz bilirsiniz ki, Türkiyənin də burada Azərbaycana siyasi, mənəvi dəstəyi bizim qələbəmizdə də böyük bir rol oynadı. Bunları hamısını nəzərə alaraq, əlbəttə ki, o bəlkə kiminsə gözü götürür, kiminsə gözü götürmür. Amma bugün Washington'un, necə dedim, o dövlət qurumları, onların dövlət departamenti mi, yoxsa Ağ Ev mi və hərbiçiləridir, onun fərqindədirlər ki, Türkiyə kimi müttəfiq, Türkiyə kimi sabit və belə deyək, başarılı bir ölkə ilə yalnız bugünkü vəziyyətdəki Amerikada, yəni hər ölkəyə, hər regiona özü ayaq basmaq istəmirsə, Türkiyə kimi müttəfiq əlbəttə ki, çox dəyərlidir. Aydın Ceyhun müəllim, ötən gün Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və Rusiya prezidenti Vladimir Putin arasında NATO zirvəsi sonrası görüş baş tutdu. Burada Türkiyə məqamında qeyd etmək istəyərdim. Bu görüş barədə fikirlərinizi alaq. Bir də burada bir məsələ var. Türkiyə NATO ölkələri arasında yeganə dövlətdir ki, Rusiya ilə razılığa gələ bilir və müəyyən dərəcədə yaxın münasibətləri var. Sizcə bu
Washington, Ankara və Moskva arasındakı üçbucaq və bu beynəlxalq münasibətlər necə dəyişəcək gələcək dövrlər üçün? Siz haqlısınız. Yəni, ilk növbədə Türkiyə və Rusiya arasında geniş iqtisadi və ticari münasibətlər var. Sözsüz ki, Türkiyə bu münasibətlərə böyük dəyər verir. Türkiyə-Rusiya münasibətləri özünüz bilirsiniz ki, müəyyən bir son illərdə həm gərginliklərdən keçib və eyni zamanda müxtəlif ölkələrdə, Liviyada və Suriyada hətta belə deyək, halçanın altında belə deyək, müəyyən bir savaşlar da baş verib. Amma bunlara rəğmən hardasa iki lider öz aralarında bir dil tapa biliblər ki, biz hər bir məsələdə tam bir-birimizlə anlaşmasaq da bir strateji məsələlərdə əməkdaşlıq da edə bilərik. Yəni, bu çox maraqlı bir belə bir model yaranıb. Hesab edirəm ki, hal-hazırda Amerika administrasiyası da onun fərqindədir ki, Prezident Putin'dən və Rusiya ilə də hər məsələdə razılıq əldə edə bilməyəcəklər. Yəni, bir çox məsələlər var ki, onlarda bəlkə heç zamanda bir razılıq əldə edə bilməzlər. Amma müxtəlif məsələlərdə, məsəl üçün, strateji sabitlik, yəni bu nüvə silahları məsələsində bilirsiniz ki, hər iki ölkənin bu raketləri, nüvə silahları, onlar dünyada böyük qeyri-sabitlik yarada bilərlər, yəni əgər bu müharibə başlarsa və s. Yəni, ilk növbədə bu ABŞ üçün və Rusiya üçün əhəmiyyətli bir məsələdir və hesab edirəm ki, bu məsələlərdə bunlar razılıq tapacaqlar. İkinci məsələdir, o da qlobal iqlim məsələlərində də əməkdaşlıq etməkdə də hesab edirəm ki, müəyyən bir razılıq əldə edəcəklər. Və ümumiyyətcə, bu Biden-Putin samiti ilk dəfədir ki, demək, Prezident Biden prezident olduqdan sonra cənab demək, Putin-lə görüşüb və genə demək istəyirəm ki, görüşün tonu özü, belə deyək, müsbət olub, yəni ki, əldə razılıq əldə ediblər ki, diplomatik qurumlar müxtəlif məsələləri müzakirəsini davam edəcəklər, istər Ukrayna məsələsidirsə, istərsə də, yəni ki, başqa İranda, məsəl üçün, nüvə silah proqramı, bilirsiniz ki, Prezident Trump bu proqramdan, bu sazişdən çıxmışdı, bu administrasiyaya yenidən dönmək istəyir İranla diyaloga və burada da Moskvanın Tehranla olan münasibətləri müəyyən fayda verə bilər Vaşingtona. Yəni, müxtəlif məsələlərdə əməkdaşlıq davam edəcək. Amma sözsüz ki, bəli. Necə düşünürsünüz? Sizcə rəsmi Vaşington Rusiyanı daha böyük problemə fokuslanmağa mı çağırır, onunla münasibətləri yaxşılaşdırıb? Düzdür, onlar arasında müəyyən həll olmaya biləcək bir məsələlər var, amma rəsmi Vaşington Rusiyanı daha çox, daha böyük problemlərə fokuslanmağa və yeni bir gələcək təhlükəyə fokuslanmaq üçün bir yerdə əməkdaşlığa mı çağırır sizcə? Əlbəttə, yəni müəyyən məsələlərdə hesab edirəm ki, Prezident Putin də və ümumiyyətcə Rusiya həm bu sanksiyalardan yorulub, yəni iqtisadi tənəzzül var Rusiyada. Yəni, bu bir qarşılıqlı istəkdir. Yəni, öbürü tərəfdən istər-istəməz cənab Putin də onun fərqindədir ki, qarşısında duran Rusiyanı idarə etməsində texnologiyalarmı Amerikadan ya qərb ölkələrindən Rusiya gətirilməlidir, ya investisiyalarmı gəlməlidir. O da istər-istəməz bu münasibətlərin yaxşılaşdırılmasını istərdi. Amma bəzi məsələlər var ki, məsəl üçün, Rusiyada bu insan haqları məsələsidir, məsəl üçün, cənab Navalny həbs olunub, onun təşkilatı bağlanıb və s. Və bu məsələlərdə Amerika öz tənqidin davam edəcək. Amma öz tənqidin davam edərkən, dediyim kimi, və siz tamamilə haqlısınız, müxtəlif qlobal və strateji məsələlərdə, hansı ki, Rusiya-Amerika münasibətlərinə aiddir və
dünyada demek global meselelerine aitti. Hesap edirəm ki onlar çalışacaklar, bir dil tapsınlar ve onu da qeyd eləmək lazımdır ki burada Biden neyin ki tek bə tek Putin'le oturup ve neyle nesel müzakirə edib ve hansısa razılıq elde edib. Hayır, o xüsusən öz müşavirlərinə belə deyək istinad edərək, onların təkliflərinə, onların məsləhətlərinə istinad edərək, eyni zamanda müttəfiqlərlə görüşüb, xüsusən də NATO çərçivəsində müttəfiqlər Rusiya ilə hansı siyasət, cənab Putin'dən hansı siyasət, hansı danışıqlar, hansı məqamları toxunmaq lazımdır. Onlar da öz məsləhətini veriblər və bundan çox məmnun qalıblar ki, yenidən Amerika dünyada liderliği göstərir və lider olaraq müttəfiqlərin də rəyin nəzərə almaqdadır. Aydın Ceyhun, bu məqamda Şuşa bəyannaməsinə nisbətən toxunmaq istərdim. Azərbaycan NATO'nun ikinci ən güclü ordusuna sahib dövləti ilə böyük bir bəyannamə müqavilə imzaladı və bütün sahələri demək olar ki, əhatə edən bu ittifaqda belə deyək, NATO ölkəsinin Cənubi Qafqazda artıq rəsmi şəkildə belə təsir gücləri artırdı bu müqavilə. Sizcə bu müqaviləyə Rusiya və Amerikanın münasibəti necə olacaq və gələcəkdə ümumiyyətlə bölgədə bu müqavilə hansı balansı yarada bilər? Hesab edirəm ki, bu Şuşa deklarasiyası böyük əhəmiyyət kəsb edir. İlk növbədə Azərbaycan üçün, Azərbaycan-Türkiyə münasibətlərinin inkişafı üçün, bölgədə sabitliyin yaranması üçün və burada çox maraqlı bir məqam yaranır ki, bir neçə ölkələr neçə illərdir boyu, Gürcüstandır, Ukraynadır və s. onlar NATO qapısını döyürlər və hələ ki NATO qapısı açılmayıb. Azərbaycanın prezidenti cənab İlham Əliyev çox pragmatik bir siyasət aparıb neçə illərdir ki, eyni zamanda Azərbaycan ordusu NATO standartlarında belə deyək, məşqlərin keçib və o standartlara uyğun olan bir ordu yaradıb və lazım olan silahlar, müasir texnologiya üzərində qurulmuş silahlar əldə edib və eyni zamanda Türkiyə-Azərbaycan münasibətləri də xüsusən də bu Şuşa deklarasiyası və 2010-cu ildə də Azərbaycan-Türkiyə arasında müəyyən bir sazişlər imzalanmışdı, hansı ki Milli Məclisdən də keçmişdi və təsdiq olunmuşdu. Yəni, istər-istəməz bugün Türkiyə qardaş ölkə Azərbaycanın belə deyək, zamini kimi, garantı kimi çıxış edir. Azərbaycanın suverenliyi, Azərbaycanın ərazi bütövlüyünü, Azərbaycanı hər zaman yanında olan, hər zaman Azərbaycanı başa düşən, Azərbaycanın çətinliklərin, Azərbaycanın müxtəlif belə deyək də ağrısını belə deyək də hər zaman onun fərqində olub və xüsusən də bu 44 gün ərzində müharibədə də Türkiyə Azərbaycanın belə deyək yanında olub. Və Şuşa deklarasiyası çox maraqlıdır ki, belə deyək də təhlükəsizlik zonçiki əldə edir Azərbaycan. Yəni bugün heç bir ölkə, istəyər Rusiya, istəyər İran, istəyər heç Ermənistanı demək istəmirəm, bugün Azərbaycanın təcavüzə məruz qala bilməz bu regional ölkələrin əlindən. Əgər belə bir cəhd olunsa da, belə ilk növbədə Azərbaycanın öz ordusu güclüdür və yanında 80 milyonluq Türkiyə dövləti var, Türkiyə milləti var, Türk əskərləri var, Türk paşaları var, Türk siyasətçiləri var. Yəni demək istəyirəm ki, Prezident Əliyevin siyasəti həm əraziləri boşaltmaq, həm eyni zamanda Şuşada bugün Türkiyənin konsulluğu açılır, Türkiyənin orada belə deyək, müşahidə qüvvələri iştirak edir Qarabağda. Yəni bu böyük-böyük nailiyyətdir. Demək istərdim ki, Azərbaycanın müstəqilliyi, gələcəyi, inkişafı heç zaman bir belə deyək, qonşular tərəfindən təhlükəyə düşməz. İndi deyək ki, Rusiya münasibət, buna münasibəti və sual verdisi və Amerikanın münasibəti. Sözsüz ki, Moskvada müxtəlif qüvvələr var ki, hələ ki o imperiya, məsəl üçün, təfəkkürü ilə bu bölgəyə baxırlar və
hamını ətrafında istəyirlər öz, belə deyək də, idarə etmə və hegemoniyanın təpiyini altına necə salmaq, belə bir qüvvələr də var. Elə də pragmatik qüvvələr də var. Belə bir prezident Putin, məsəl üçün, yəqin ki, bu məsələyə daha pragmatik yanaşır. O başa düşür ki, Sovet İttifaqı dağılıb, bu Sovet İttifaqın məhz belə nəticələridir. Moskvanın siyasəti də elə o oraya gətirib çıxardıb ki, biz əraziləri o zaman itirmişik, 1 milyondan çox qaçqılarımız olub və s. Və bugün gerçeklik odur ki, Azərbaycan Türkiyə ilə qardaş ölkədir, bu alyans var, Rusiya bu alyansla əməkdaşlıq etmək istəyir, iqtisadi, ticari münasibətlər qurmaq istəyir. Bugün neçə illərdir Bakı Rusiya qarşı çox belə deyək, sorumlu məsuliyyətlə yanaşıb bu münasibətlərə və hesab edirəm ki, xoşlarına gəldi, gəlməsə də bunu qəbul edirlər və cənab Erdoğan Azərbaycan Milli Məclisində çıxış edərkən də dedi ki, altılıq bir əməkdaşlıq bir qurumu yaradaq. Orada Rusiyada olsun, İranda olsun, Türkiyədə olsun, Azərbaycan, Ermənistan, Gürcüstanda olsun və s. Yəni ki, bu bölgədə sabitlik, iqtisadi inkişaf və əməkdaşlıq məhz bu altılığın iştirakı ilə, yəni ki, Rusiyanın da burada rolu ola bilər, olsun və olacaq və bilirik ki, Rusiyanın sülh məramlı qüvvələri də bugün Xankəndidədir və Amerika isə gələndə, burada bir nöqtə də var burada, Vaşinqton da eyni zamanda əgər erməni lobisi belə buna qarşı belə çıxırdı, tənqid edirdi, filan edirdi, müxtəlif fikirlər yaranırdı həm Kongresdə, həm Amerika lobisi, kongresmenlər, senatorlar və s. Hal-hazırda bu müharibə bitəndən sonra Vaşinqtonda hamı onun fərqindədir ki, Azərbaycan qələbə qazanıb, Azərbaycan Cənubi Qafqazda ən inkişaf etmiş, ən zəngin, ən demək güclü, qüdrətli ölkədir və Amerika Azərbaycanla yaxşı münasibətlərdə olmaq istəyər. Heç zaman istəməz ki, ya yenidən müharibə başlasın Ermənistan tərəfindən Azərbaycana qarşı, heç zaman istəməz ki, ya Rusiya, ya İran öz hegemoniyasını burada gəlib, məsəl üçün, bizim üstümüzə salsın. Və onun yeganə hal-hazırda ən realistik bir model odur ki, o qardaş ölkə Türkiyə bunu təmin edə bilər. Yəni, demək istəyirəm ki, istər-istəməz NATO zirvəsində də, istər Afqanistanda, istəyər Qafqazda, istəyər Yaxın Şərqdə, Şimali Afrikada, Türkiyə bu hələ bir ki, kart blanşı, belə deyək də, aldı. Bir növ, Türkiyə artıq bu müqavilə ilə, şu bəyannaməsi ilə Cənubi Qafqazda stabilliyə bərpa olması üçün addımını attı və belə deyək, bu müqavilə artıq Azərbaycanın ərazi bütövlüyün, bundan sonraki təbii ki, müddətdə ərazi bütövlüyün qarantı kimi rol oynayacaq. Bəli, bəli. Bu, hesab edirəm ki, Azərbaycan üçün, belə deyək, tarixi bir Şuşa deklarasiyası tarixi bir mahiyyəti olan bir deklarasiya idi. Aydındır Ceyhun müəllim, təşəkkür edirik sizə studiyamızda iştirakınız və suallarınızı ətraflı cavab verdiyiniz üçün minnətdarıq. Sağ olun. Bəli, qardaş Türkiyə Respublikasının siyasi arenada artan gücü hər birimizi qürurlandırır. Azərbaycan da dost ölkəni bütün addımlarında dəstəkləyir və hər cür köməyini əsirgəmir. Bu tip qarşılıqlı münasibətlər digər ölkələr üçün hər zaman nümunə və örnək olacaq. Ayrı bir müddətlə qalın, sağ olun.